Salam, hoş gördük hər birinizi. Bugünlərimin çox güzel, çox ləzzətli, tvaroglu peçenyələr hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək için abunə olub bəyənməyi və videolarımı sonuncan izləməyi unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq için xəmir yoğuracağım qabın içərisinə 1 ədəd yumurta, 80 qram şəkər tozu əlavə edib birlikdə yaxşı qarışdırıram. Yumurta ilə şəkər tozu ağardıqdan sonra otaq temperaturunda yumuşaldığımız 80 qram kərə yağını da əlavə edib təkrar birlikte karıştırıram. Yağla birlikte tekrar karıştırdıktan sonra 250 gram kesmik əlavə edib yeniden karıştırıram. Qeyd edim ki, işlettiğimiz ərzaqlar mütləq şekilde otaq temperaturunda olmalıdır. Soyucudan daha önce çıxarıb otaq temperaturunda isidib sonra işletmek lazımdır. Bir çimdik duz, bir bağlama şekerli vanil, bir bağlamada qabartma tozu əlavə edib birlikte karıştırıram. Birlikte karıştırdıktan sonra 2 stəkan unu əlavə edib xəmiri yoğurmaya başlayıram. Və mən xəmiri yoğurub bitirdim və xəmiri heç gözlətmədən iki hissəyə bölüb yaymağa başlayıram. Xəmiri yayarkən undan istifadə etmək lazımdır ki, rahat şəkildə yaya bilək, xəmir yapışmasın deyə. Xəmiri orta qalınlıqda yayacağım, yəni çox incə olmamalıdır, nə də ki çox qalın alınmamalıdır. Gördüyünüz kimi xəmirimi yayıb bitirdim. Bu cür qapaqla yuvarlaq halda kəsirəm. Bütün xəmirləri kəsdikdən sonra 3 ədəd xəmiri bu qaydada üst-üstə yerləşdirib bükməyə başlayıram bulat şəklində. Bükdükdən sonra ortadan kəsəcəm. Gördüyünüz kimi xəmiri büküb bitirdim. Xəmirin orta hissəsindən bıçaqla kəsdikdən sonra kənar hissələrinə olan xəmirləri bu cürünə bitişdirib, kənarından xəmirləri belə ayırmağa başlayıram. Qızılgül formasını verirəm. Eyni ilə bütün xəmirləri bu qaydada davam edəcəm. Və büküdüyüm xəmirləri soba listinə yerləşdirib, öncədən isitdiyim 170 dərəcəli sobada 20-25 dəqiqəyə bişirirəm.
Ve budur. Benim artık kesmikli peçenelerim hazırdır. Üzerine isti şeker pudrası əlavə etdikdən sonra daha da mühteşem göründü gördüğünüz kimi. Görünüşü kadar, dadı da bir o kadar mühteşemdir. İnanın ki, yedikçe yemek isteyeceğiniz bir şirniyattır. Mütləq hazırlayın. Hazırlayacak olan herkes önceden iş olsun deyirəm. Ve kanalıma hələ də dəstək olmamışsınızsa, dəstək olmaq için abunə olub beğenmeyi ve zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Ve videolarımı sonradan izleyip, yaxınınızı paylaşmağı unutmayın. İzlediğiniz için teşekkür ederim. Gələn videolarda görüşmek ümidiyle. Hələlik, sağ olun.